İndi baxın, görün Peyğəmbər sallallahu əleyhi və səlləm yaxşılıq etməyə bizi necə həvəsləndirir. Deyir ki, hər gün, hər gün insan səhər gün doğanda yuxudan oyanır. Onun bədənində 360 oynaq var. Ki oynaqların vasitəsilə yaxşı işlər görüb savab qazana bilər. Əl, ayaq və s. Bunların vasitəsilə, bu əzalar vasitəsilə o savab qazana bilər. Və bir neçəsini öyrədir bizə. Deyir ki, iki nəfərin arasında ədalətlə hökm vermək, onları bir-birinə barışdırmaq sədaqədir. Həmçinin kiməsə miniyinə minməyə kömək etmək və yaxud onun yükünü ona qaldırıb vermək, bu da sədaqədir. Gözəl söz demək, kiməsə xoş söz demək, bu da sədaqədir. Və məscidə getdikdə, namaz qılmağa getdikdə atacağın hər addım, bu da sədaqədir. Yolda insanlara əziyyət verən hər hansı bir şeyi yoldan kənarlaşdırmaq, bu da sədaqədir. Görün, 4-5 misal çəkməklə hər bir şeyi bura daxil etdi. Hər bir şey, qardaşının üzünə gülsən, təbəssüm etsən, sədaqədir. Dəvətini qəbul etsən, bura sədaqədir. Hər bir şey, hər bir şeydə savab qazana bilərsən. Lakin mümin bunu səhər tezdən düşünür, axşama qədər. Nə edim ki, hər bir vaxtım, axı bu vaxt qiymətlidir, getdi, bir daha geri qaydan deyil. Hər bir vaxtım sədəqə olsun. Bədbəxtlər isə fikirləşir, vaxtımı necə öldürüm, sonraki gün gəlsin.